Bakı sakinlerinden biri avtobus marşrutlarında karantin qaydalarının çobuz şekilde pozulduğunu deyir. Sürücüler həddindən çox sərnişin yığır və maskasız sərnişinlerin avtobusa daxil olmasına mani olmur. Səs yazısını sizə təqdim edirik. Bugün 165 nömrəli marşrutda 30 nəfərə qədər vətəndaş var idi. Mən etirazımı bildirdim vətəndaşlara, bir neçəsə maskanı taxdı və şoförə inadımı bildirdim. Dedim ki, qardaş siz nəyə razısınız ki, bu qədər adamlar, vətəndaşlar maskasız daxil olurlar, 30 nəfər birdən avtobusa. Avtobus şoförü dedi ki, mən plan verirəm. Mənim nəyimə lazımdır və bir dilənçi daxil oldu, ağzından maskasız dilənməyə başladı. Mən yenə də etirazımı bildirəndə şofer dedi ki, mənim nə işimədir, mən ancaq planı işləyirəm. Mən iradımı bildirəndən sonra və dilənçi daxil olandan sonra o vətəndaşlar maska taxdılar, ondan qabaq maska taxmadılar. Şofer də dedi ki, mən planı işləyirəm, mənim nə işimədir. Ümumiyyətlə, qarantin rejiminə qətli riayət eləmirlər. Və gəldim 3-cü mikrorayon kuruğunda polisə dedim, polis də baxmadı. Çox acınacaqlı vəziyyətdir.